7 yaşayış məntəqəsini birləşdirən yeni kənd Boylu Salahlı Qara Bağlı-Kəsəmən avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən hazırlanmış layihəyə uyğun olaraq Samux rayonunda uzunluğu 39.5 kilometr olan yerli əhəmiyyətli avtomobil yolunun yenidən qurulması başa çatdırılıb. Yekunlaşdırılan avtomobil yolu 28.1 kilometr uzunluğa malik Yenikənd-Poylu avtomobil yolu və bu yoldan ayrılan Kəsəmən, Qara Bağlı və Salahlı kəndlərinin giriş yollarıdır. Qəsəmən yolunun uzunluğu 4.6, Qarabağlının 2.8, Salahlının isə 4 kilometr təşkil edir. Yenikənd-Poylu avtomobil yolunda əks dolğu işləri aparılmaqla yeni yol yatağı və yol əsası inşa olunub. Yolun altından suların ötürülməsi üçün mövcud su ötürücü borular bərpa olunub, zərərli olan yerlərdə yeniləri qurulub. Daha sonra yeni asfalt beton örtüyü döşənib. Yol boyunca müxtəlif diametrli 32 yeni soyutucu dəmir-beton borularının və 6 yerdə düzbucaqlı su keçidlərinin inşası işləri aparılıb. Analogiya işlər kəsəmən, Qarabağlı və Səlahlı kəndlərinin giriş yollarında da aparılıb. Çınqıl və qara örtükdən ibarət avtomobil yolları uzun illər istismar olunduğundan, örtük və torpaq yatağı aşınmaya məruz qolaraq yararsız vəziyyətə düşmüş və nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaranmışdı. Yollar boyu müxtəlif diametrlərə malik 39 yeni dəmir-beton söyütürücü borunun quraşdırılması, mövcud körpünün təmir işləri də layihə çərçivəsində həyata keçirilib. Yenidən Görmə işlərinin sonuncu mərhələsi çərçivəsində yollar boyu əlaqələndirici bitum səpilməklə 230 min kvadratmetrdən çox sahəyə 2 laydan ibarət yeni asfalt beton örtüyü döşənib. Üstəyinlə dövlət sərhədinə yaxın ərazidə yerləşən yaşayış məntəqələrini əhatə edən yolların yenidən qurulması 4000-ə yaxın əhalinin gediş-gəlişini rahatlaşdıracaq. Ümumi olaraq bu layihə yol boyu yaşayan hər bir vətəndaşın sosial rifah halına müsbət təsir göstərməklə avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaradacaq, kənd təsərrüfatının inkişafına təkan verəcək, məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hər tərəfli şərait yaradacaq. Tikinti işlərindən sonra yollar boyu hərəkətin normal təşkili üçün tədbirlər həyata keçirilib. Belə ki, zəruri yol nişanı, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılıb. Üfüqi nişanlanma xətləri çəkilərək avtomobil dayanacaqları quraşdırılıb.